Özbəkistanda istiqlal şairlərimiz, dövlət himnlərimizin müəllifləri Əhməd Cavad Abdullayev, Mehmet Akif Ersoy adlı beynəlxalq konfrans keçirilib. Konfransda mən Həqiqət səsiyam adlı şeirlər kitabının təqdimatına da baş tutub. Özbəkistandan Nizami adına Daşkənd Dövlət Pedagoqoji Universitetində keçirilən İstiqlal şairlərimiz, Dövlət himnlərimizin müəllifləri Əhməd Cavad, Abdullah Əripov, Məhəmməd Akif Ərzoy adlı beynəlxalq konfrans zənginliyi ilə seçilib. Tədbirdə Əhməd Cavadın özbək dilinə tərcümə olunmuş Mən həqiqət səsim şeirlər kitabı təqdim olunub. Şairin Mən həqiqət səsim adlı kitabında vətənə məhəbbət, istiqlaliyyət, bayraq, sevgi mövzunda Azərbaycan və özbək dillərində şeirləri yer alır ataqta Özbək Azərbaycanlı türk həkimi qardaşlarımızın, xüsusən Azərbaycan yazıcısının kitabının özbək dilinə tərcümə olunması və özbək oxucularını yaxından tanıdış etməsi həqiqətən sevindirici bir haldır. Arzu edirəm ki, belə tərcümələr daha da çox olsun. Özbək, Azərbaycan, Qazaq türk dostluğu daha da möhkəmlənsin. Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan mədəniyyət mərkəzinin direktoru Samir Abbasov üç ölkənin əbədi yaşar istiqlal şairləri Əhməd Cavad, Abdullah Əripov və Mehmed Akifərso yaradıcılığı haqqında məlumat verdi. Onların hər üçünün böyük amallara xidmət etdiyi vurğulandı. Belə tədbirlərin xalqlar arasında mədəniyyət və elm sahəsində qarşılıqlı əlaqələrin dərinləşməsinə təsir edəcəyi qeyd olundu. buradan Özbekistan'dan özellikle Azerbaycan'daki kardeşlerime seslenmek istiyorum. Bizlerin yapacak daha çok işler var. Özellikle medeni sahada beraberce yapacağımız çok işler var. Çünkü bizim dünyaya söyleyecek sözümüz var. Bizim dünyaya gösterecek edebiyatımız var. adbir iştirakçılara Azərbaycan Mədəniyyət Mərkəzinin özbək dilində çap etdirdiyi nəşrlər, Azərbaycana dair kitab kolleksiyası, şair və yazıçılarımızın portretləri, milli suvenirlərin nümayiş olunduğu Nizami adına Tədqiqat Mərkəzi ilə də tanış oldular. Sonra Türkistan və Qafqazların unikal tarixi xəritələri adlı Azərbaycan-Özbəkistan-Türkiyə sərgisinə baxış keçirildi. Sərgidə qədim Azərbaycan dövlətlərinin ərazilərini əks etdirən tarixi xəritələr, Şərqi Türküstan, Qafqazların ən qədim dövrlər, orta əsrlər, hətta Sovet dövrünə qədər tarixi xəritələri və istiqlal mübarizəsinə dair fotoşəkillər nümayiş olundu. Xəyalə Huliyeva, Sevgi Əlizadə, Mədəniyyət xəbərləri.